Bəziləri deyir ki, İslam necə sülh dinidir ki, əgər müsəlmanlar bir-birlərini öldürürlər? Təbii ki, bu sualın cavabı sadədir. Yəni, birincisi, İslamla müsəlmanı ayırmaq lazımdır. Çox vaxt görürsən ki, hətta indiki dövrdə, yəni Avropa ölkə qərbdən o İslam'a qarşı olan tənqidlər ki var, fikir versəz o tənqidlərin heç birisi İslami əhkamlar üzərində yürümür. Hamısı müsəlmanlar üzərində yürümür. Məsələn, deyir ki, bu necə dindir ki, müsəlmanlar belə edir. Bu necə dindir ki, müsəlman belə deyir. Yəni, əslində o İslamı yox, kimi tənqid edir? Müsəlmanı tənqid edir. Ona görə ayırmaq lazımdır. Müsəlmanla İslamı. Ola bilər, müsəlman elə bir hərəkət edir ki, o dindən sayılmır. Yəni, orada qüsur, xəta dində deyil, xəta müsəlmandadır. Əgər müsəlman öz dinini yaşasaydı, belə olmazdı. Məsələn, adi bir misal deyim, məsələn, elm tələbi, hətta dünyəvi. Məsələn, bəzən sual verirlər ki, nə üçün müsəlmanlar elmdə dünyəvi yönlən, yəni dünyəvi elmlərdə geriləyib. Şeyxlərdən biri, alimlərdən biri buna bir gözəl cavab verir. Deyir, məsələn, həmin suala sualla cavab verir ki, bugün dünyada inkişaf etmiş ölkələr içərisində ən tanınmış hansıdır və cavab verən də deyir ki, Yaponiyanın adını çəkir. Çinin və Yaponiyanın adını çəkir. Və şeyx deyir ki, onlar nə ilə bu şeyə müvəffəq oldular, bu şeyi əldə elədilər. Bu adam da deyir ki, iki şeylə. Bir elmlə, yəni elm əldə elədilər, bir də çalışdılar. Yəni elm və əzmkarlıq. Bu iki şeylə buna müvəffəq oldular. Və şeyx deyir ki, bu iki şeyi də İslam əmr edir, əmr etmir. Deyir, əmr edir. Deməli, onlar həqiqətdə İslamın əmr etdiyi iki şeyə əməl etdilər, müsəlman olmasalar da. Və müvəffəq oldular. Və lakin müsəlman olmasına rəğmən, İslamın əmr etdiyi bu iki şeydən uzaq durdu və müvəffəq olmadı. Yəni, məsələ budur. Müsəlmanla, deməli, İslama ayırmaq lazımdır. Hətta bizdə yazıçılardan, şairlərdən birinin gözəl sözü var. Deyir, mən getdim qərbə, orada İslam gördüm, müsəlman görmədim. Gəldim şərqə, orada müsəlman gördüm, İslam görmədim. Bu söz də hətta bu mənada deyilmiş sözdür. Ona görə müsəlmanla İslamı ayırmaq lazımdır.